videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Çox vaxt ərzaq qıtlığına özümüz səbəb oluruq. Konkretaz xəbər verir ki, bu sözləri Xankəndidən olan qadın erməni mediasına açıqlamasında deyib. O bildirib ki, heç bir səbəb olmadan ehtiyat üçün üküllü miqdarda ərzaq alınır və nəticədə çatışmazlıq yaranır. Hətta ehtiyacdan artıq çörək alınması çörək qıtlığına gətirib çıxarır. Axşam qəmliyətirik, səhər kədərlə oyanırıq, başımıza nə gələcəyini bilmirik. Sülh istəyirik, o bildirib. Qeyd edək ki, yayımlanan sujetdə Xankəndi mağazalarında ciddi ərzaq çatışmazlığının olmadığı aydın görünür. Ukraynanın müdafiə qüvvələri son sutka ərzində 800-ə yaxın rus işğalçısını məhv edib. Azpolitika info unyana istinadla xəbər verir ki, bu barədə başqərargahın Facebook sosial şəbəkəsindəki səhifəsindən yayılan açıqlamada deyilir ki, Qeyd olunur ki, o cümlədən 2022-ci il fevralın 24-dən 2023-cü il iyunun 2-dək düşmənin ümumi itkisi təqribən 229660 nəfər olub. Onlardan 790 ötən sutka ərzində aradan qaldırılıb. Düşmənin xeyli texnikası da məhv edilib. Ukrayna ordusu Bakhmut istiqamətində irəliləyib və hazırda cinahlarda döyüşlər davam edir. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin Şərq qrupunun sözçüsü Sergey Cherivatı məlumat verir. Bakhmut istiqamətində irəliləyişimiz var. Tinaqlarda döyüşlər gedir, düşmənə təzyiq göstəririk. Müfəssəl təhlil və yoxlamadan sonra azad edə bildiyimiz ərazilər barədə ətraflı məlumat verəcəyik, o deyib. Bildirilir ki, gün ərzində Bakhmut istiqamətində artıq 23 toqquşma baş verib. Tselevatının sözlərinə görə işğalçılar ciddi müqavimət göstəriblər, lakin Ukrayna hərbiçiləri bir gündə 116 işğalçını məhv edib, daha 119 nəfəri yaralayıblar düşmənin onlarla texnikası da sıradan çıxarılıb. Qeyd edək ki, Ukrayna silahlı qüvvələrinin baş qərargahının məlumatına görə, son sutka ərzində cəbhədə 46 toqquşma baş verib. Rusiya qüvvələri Liman, Bakhmut və Marinski istiqamətlərində cəmləşirlər. Ukrayna hərbiçiləri isə Bakhmut, Berdiyansk və Melitopol istiqamətlərində irəliləyirlər. Müdafiəçilərin müəyyən uğurları var. Hazırda Ermənistan Türkiyə ilə sərhəd bölgəsində Marqara, Alıçan sərhəd keçid məntəqəsinin yenidən qurulması və təchiz edilməsi üzərində fəal işləyir. Konkretaz xəbər verir ki, bunu Ermənistanın Türkiyə ilə normallaşma üzrə xüsusi nümayəndəsi Ruben Rubinyan deyib. O qeyd edib ki, proses yaxın vaxtlarda yekunlaşacaq. Ümid edirəm ki, Türkiyə tərəfi də razılaşmanı yerinə yetirəcək və tezliklə üçüncü şəxslərin vətəndaşları və diplomatik pasport sahibləri üçün sərhəd açıq olacaq, - deyə Rubinyan bildirib. Rubinyanın sözlərinə görə, belə hallarda əldə edilən hər bir razılaşmaların yerinə yetirilməsi çox vacibdir. Razılaşmalar yerinə yetirilirsə, o zaman inam artır, razılaşmalar həyata keçirilməsə, onda mövcud olan kiçik inam yox olur. Və bu yaxşı deyil, - Rubinyan vurğulayıb. Xatırladaq ki, aprelin 21-də Ermənistan hökuməti Türkiyə ilə sərhəddə yerləşən keçid mantiqəsində layihələndirmə və tikinti-təmir işlərinə 28,3 milyon dram, təxminən 73 min dollar vəsait ayırıb. Yevgeni Priqojin daha Rusiyada hakimiyyəti ələ keçirmək üçün növbəti cəhd edə bilməyəcək. Liderliyi olduğu Wagner qrupu dağıdılır. Priqojinin özü isə sistemli şəkildə Rusiyadakı duruma təsir edə biləcək resurs və rəçaqlardan məhrum edilir. Yeni Sabah xəbər verir ki, bunu Rusiyalı siyasi ekspert Mark Feig deyib. Onun sözlərinə görə, Priqojinin arxasınca Belarusa getməyən Wagner döyüşçüləri Rusiya ordusu ilə müqabilə bağlamağa məcbur olacaqlar və cəbhəyə göndəriləcəklər. Çox güman ki, Wagner dağılacaq. Artıq indi olduğu kimi olmayacaq, Feig bildirib. Ekspert qeyd edib ki, hazırda Rusiyada Wagner və bənzər güvənli silahlı qruplaşmalar var. Lazım gəldikdə bunlardan istifadə etmək mümkündür. Onun fikrincə, Wagner-in özünü saxlamağın mənası yoxdur, çünki bu təşkilat dünyanın bir çox ölkəsində ya cinayətkar, ya da terrorçu kimi tanınır. Prigojin hazırda Belarusdadır. Belarus haradır? Moskvanın arxa bağçasıdır. Orada onun hər yerində mikrofonlar olacaq ola bilsin öz fəaliyyətini dayandırmaq şərtilə azad edilib. Feygin vurğulayıb ki, hazırda Rusiya xüsusi xidmət orqanları Priqojinin yaxın ətrafını və General Surovikinlə əlaqələrini yoxlayır. Eyni zamanda Putin'in aşpazı Rusiyadakı gəlir mənbələrindən məhrum edilib. Ona qarşı böyük tənqidlər var. Əllə ayağı bağlanır. Bu durumda necə yeni qiyam edə bilər? Rusiya propagandasının Ukrayna silahlı qüvvələrinin baş komandanının ağır yaralandığı barədə xəbərlər yaydıqdan sonra general Valeri Zaluzny ilk dəfə The Washington Post qəzetinə geniş müsahibə verib. General deyib ki, Qərbdə Ukrayna ordusunun irəliləyişinin gözlənildiyindən daha yavaş olması ilə bağlı şərhlər onu qıcıqlandırıb. Zaluzny'nin sözlərinə görə, Ukrayna ordusu hava üstünlüyü və bir sıra zəruri silah növlərinin olmamasına baxmayaraq irəliləyir general vurğulayıb ki, qoşunlar cəmi 500 metr olsa belə hər gün irəliləyir. Bu bütün dünyanın baxdığı, mərç etdiyi və ya buna bənzər bir şou deyil. Hər metr qanla alınır, Zaluzny əlavə edib. Onun sözlərinə görə planlaşdırılan performans planları yerinə yetirilir. Bəlkə şou iştirakçılarının, müşahidəçilərin istədiyi qədər sürətli deyil, amma bu onların problemidir. Eyni zamanda Ukraynanın baş komandanı yenidən NATO ölkələrini Ukraynaya tez bir zamanda qırıcı təyyarələr verməyə çağırıb. O, NATO hərbiçilərinin bu təşkilatın doktrinasına uyğun olaraq hava üstünlüyü olmadan hücuma keçməyəcəyini qeyd edib və bir daha Ukraynanın F-16 kimi qırıcılara ehtiyacı olduğunu vurğulayıb. Komandan hesab edir ki, təyyarəsiz döyüş odlu silahlara qarşı ox və yayla çıxmaq kimidir. Zaluzny deyib ki, hava üstünlüyü olmadan hətta Leopard kimi müasir tanklar da döyüş meydanında hədəfə çevrilir. O, bu döyüş maşınlarından bir neçəsinin məhv edildiyini etiraf edib. Zaluzny həmçinin bildirib ki, Vaqner üsyanı cəbhədəki döyüşlərə heç bir təsir göstərməyib. Ukrayna hərbiçiləri rus qoşunlarının müqavimətinin zəifləməsini hiss etməyiblər. O, Moskvanın nüvə təhdidlərinə də münasibət bildirib və deyib ki, onlar Ukraynanın hücumunu dayandırmayacaqlar. Ukrayna hərbiçiləri iyunun əvvəlindən cəbhənin müxtəlif sektorlarında hücum əməliyyatlarına başlayıb. Son bir neçə həftə ərzində onlar məhdud irəliləyişə nail olub. Onla yaxın yaşayış məntəqəsini azad ediblər, lakin Rusiya müdafiəsini yarıb keçə bilməyiblər. Analitiklərin fikrincə və Ukrayna müdafiə nazirinin sözlərinə görə hücumun əsas sərbəsi hələ də vurulmayıb. Bir sıra NATO ölkələri F-16-dları Ukraynaya təhfil verməyə hazır olduqlarını bəyan ediblər, lakin bununla bağlı konkret qərarlar hələ qəbul edilməyib. Rusiyada mayın əvəlindən zaluçunun ya ağır yaralandığı ya da öldürüldüyü barədə xəbərlər yayılıb. Bu cür xəbərləri RIA Novosti dövlət agentliyi də yaydı. Bundan sonra Ukrayna silahlı qüvvələrinin baş komandanı ilə bir neçə video yayılsa da, Rusiya mediası və Telegram kanalları onun ağır yaralandığını və vəzifəsindən kənarlaşdığını iddia etməkdə davam edirdilər. İyunun ortalarında hərbi bloqerlər və müxbirlərlə görüşdə Rusiya prezidenti Vladimir Putin Zaluzny haqqında suala cavab verərkən deyib ki, o Ukrayna komandanının xaricdə olduğunu eşidib. Bundan sonra Zaluznunun iştiraki ilə daha bir neçə video yayımlanıb. O, iyunun 28-də Kiyevdəki TA Sinqton Post qəzetinə müsahibə verib.